Salam əziz şagirdlər. Bugün videomuz 9-cu sinif buraxılış imtihanında olan müəyyən dəyişikliklər haqqında olacaq. Buraxılış imtihanı 2021-də bizi nələr gözləyir? Gəlin baxaq. Bildiyiniz kimi artıq bu il pandemiya dövrüdür. Dərslərimiz onlayn təşkil olunub. Ona görə də imtihan modelində müəyyən dəyişikliklər olacaq və inşallah bu il imtihan səviyyəsi daha sadələşdirilmiş formada olacaq. 9 illik təhsil səviyyəsi üzrə buraxılış imtihanı modeli. Ümumiyyətcə 9-cu sinifdən imtihan verdikdə, buraxılış imtihanı, belə deyək də attestat imtihanı, 9-cu sinif 3 fəndən imtihan verəcəksiniz. Birinci zəhmət olmasa sol tərəfdə fənnin adı yazılan bölməyə baxın, 3 fəndən imtihan verirsiniz. Tədris ili, riyaziyyat, xarici dil. Tədris ili nədir? Tədris ili Azərbaycan dilidir. Bir Azərbaycan bölməsində oxuyan şagirdlər var, bir də ki, Rus bölməsində oxuyan şagirdlər var. Azərbaycan bölməsində oxuyan şagirdlər, belə deyək də, ölkəmizdə üstünlük təşkil edir. Rus sektoru, Rus bölməsi daha azdır. Onu da qeyd edeyim ki, Rus sektorunda, yəni Rus bölməsində oxuyan şagirdlər əlavə olaraq Azərbaycan dilindən, Azərbaycan fənninin, Azərbaycan dili fənninin imtihan verəcəklər. Bunu birazdan ətraflı deyəcəm. İndi gəlin baxaq fənlərə. Deməli, 3 fən oldu. Tədris dili, Azərbaycan dili. Nisbi balımız 100 baldır. Azərbaycan dilindən 30 sual olur uşaqlar. 30 sual. Dil qaydalarına dair qapalı tipli 10 tapşırıq, yəni 10 qrammatika, belə deyək. 10 qapalı qrammatika sualları düşür. Daha sonra oxuyub anlamaya dair 2 mətin, bədii publistik və hər mətnə aid 10 tapşırıq. Bunlardan yazılı şəkildə cavablandırılması tələb olunan açıq tipli, belə deyək də, situasiya tipli 2 sual düşür. Qapalı tipli 8 tapşırıq düşür. Cəmi 30 tapşırıq eləyir. Yəni 30 sual eləyir, belə deyək. Riyaziyyatda maksimum 25 sualdır. 25 sual maksimum 100 bal verir. Qapalı tipli 15 tapşırıqdır. Şagirdlər daha çox qapalı tipli tapşırıqları etməyi sevirlər. Çünki burada variantlar göz qabağında olur. Cavabların kodlaşdırılması tələb olunan açıq tipli 6 tapşırıq. Həllin ətraflı şəkildə yazılması tələb olunan açıq tipli 4 tapşırıq. Bu da elədi 25 sual. Və ingilis dili, xarici dil, yəni ingilis dili olanlar ingilis dilindən, rus dili olanlar rus dilindən, digərlərdə isə təbii ki, məsələn, alman dili isə alman dilindən imtihan verəcəksiniz. Dinləyib anlamaya dair bir mətin. Yəni, listening deyirik. Listening bir mətin və 6 sual olur burdan. 6 sualın 5-i qapalı olur, yəni variantları olur və birinə artıq özünüz cavab yazmalısınız. Sonra qapalı tipli 16 tapşırıq. Bunların içərisində, belə deyək də, qrammatika daha çox üstünlük təşkil edir. Ondan sonra oxuyub anlamaya dair bir mətin və mətnə aid 8 tapşırıq. Bunlardan 3-ü açıqdır, 5-i isə qapalıdır. Oxuyub anlama, yəni reading bölməsi, oxuma bölməsi. Bu da cəmi 30 sualdan ibarət olur. Yəni, ümumilikdə 30-30-25, 85 suala cavab verirsiniz maksimum şəkildə. Maksimum şəkildə 85 sualı 300 balla qiymətləndirilir. İndi burada qeyd 1-də yazılıb, sağ tərəfə baxsanız düsturlar görəcəksiniz. Bal, nisbi balın hesablanması. Bunu mən gələn dərslərdə hamısının aydınlaşmasını verəcəm sizə. Ondan sonra şagirdlərin bilik bacarıqlarını yoxlamaq məqsədində onlara ümumilikdə 85 tapşırıq təqdim edilir. İmtihanın müddəti 3 saatdir. 3 saat müddətində müəyyən nailiyyət əldə etmək olar. Daha sonra biraz öncə qeyd etmişdim ki, bölməsi tədris dili, Azərbaycan dili deyil də digər dillər, məsələn, rus dili olan bölmələr vardır ki, onlar təbii ki, Azərbaycan dili, yəni dövlət dilimiz olduğu üçün onlar imtihan verməlidirlər.
əlavə imtahan verməlidirlər. Əgər siz məsələn rus sektorusunuz isə əlavə olaraq Azərbaycan dili imtahanı da verməlisiniz. Bu da suallar burada 30 qapalı tipli test tapşırığı olacaq, 30 qapalı sual olacaq və burada da imtahanın müddəti 45 dəqiqədir. İnşallah növbəti videoda balların hesablanması barədə sizə məlumat verəcəm. Və inanıram ki, bu video sizin üçün faydalı oldu. Kanala abunə olmağı unutmayın. Təşəkkür edirəm.